Fuad Qəhrəmanov artıq ikinci ildir ki, meriya tərəfindən Marniulinin mərkəzi küçəsində yerləşən Cavaxış Miladına parka oturacaqların qurulmasını gözləyir. Məhz 2 il əvvəl 2018-ci ilin 6 iyul tarixində Marniuli radiosu material hazırlamışdı və həmin vaxt Qəhrəmanov bildirmişdi ki, meriyadan parka oturacaqların qoyulmasını tələb edir. Parkda hələ də oturacaqlar yoxdur. Ərzənin cavabı belə gəldi ki, burada bina tikilir və o binanın tikinti işləri tam qurtarandan sonra binanın sahibi buranı təmir edəcək. Bəlkə bu bina 10 ilə təmir olunur. 10 il bu park bu halda mı qalmalıdır? Xalq harada oturmalıdır? Oturmağa nə stolu yoxdur, nə fontanı işləmir, bərbat haldadır. Və bu rayonun sentridir, İvani Cavaxışvili adına olan parkdır. Və düşünürəm, yenə ərzə verim və bunu sonuna qədər tələb edəcəm ki, bunlar təmir olunsun. Cavaxışvili parkında illərdir fəvvarə işləmir. Parkın bir hissəsində pilələr, digər tərəfində isə amfiteatr xarab olub və park uşaqlar üçün təhlükə yaradan daş piltə qırıqları ilə doludur. Meriyadan Marniu Radiosa bildirdilər ki, bələdiyyədə parklara xidmət üçün xüsusi işçi qrupu yaradılıb. Meriyanın məlumatına görə bələdiyyədə bütün parkların mərhələli şəkildə qurulması planlaşdırılır. Meriyadan bildirdilər ki, Cavaxışvili adına park haqqında məlumat almaq üçün yazılı müraciət etmək lazımdır. Rəsmi məlumat aldıqdan sonra Cavaxışvili parkının nə zamana kimi oturacaqsız və fəvvarəsiz qalacağı məlum olacaq.